Bugün Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Azərbaycana səfər edib. Füzuli Beynəlxalq Hava Limanında rəsmi qarşılanma mərasimi keçirilib. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Füzuli Beynəlxalq Hava Limanında ali qonağın şərəfinə Fəxri Qarovul dəstəsi düzülüb. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanı hava limanında Azərbaycan Prezidenti İlham Əliyev qarşılayıb. Daha sonra Füzuli Beynəlxalq Hava Limanının açılış mərasimi olub. Azərbaycan və Türkiyə prezidentləri havalimanının rəmzi açılışını bildirən lent kəsiblər. Daha sonra Beynəlxalq havalimanının rəmzi açarları prezidentlərə təqdim edilib. Rəmzi açarı dövlət başçılarına Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin prezidenti Cahangir Əsgərov təqdim edib. Dövlət başçıları havalimanında yaradılan şəraitlə tanış olublar. Xatırladaq ki, yanvarın 14-də prezident İlham Əliyev Füzuli Beynəlxalq havalimanının təməlini qoyub. Aeroportun uçuş enmə zolağının uzunluğu 3000 metr, eni isə 45 metrdir. Perron sahəsi 60.000 kvadrat metr olan havalimanında müxtəlif növ təyyarələrin dayanacağı var. Yönəldici yolun sahəsi 6500 kvadrat metr, aeroporta giriş yolu 5000 kvadrat metr təşkil edir.